Dövlət başçısının sərəncamına uyğun olaraq bölgələrdə sahibkarlığın inkişafı və yeni iş yerlərinin yaradılması məqsədi ilə həyata keçirilən özünü məşğulluq proqramının icrası davam edir. Proqram çərçivəsində verilmiş aktivlər hesabına artıq 800 nəfər işsiz və iş axtaran şəxs ailə təsərrüfatını yaradıb. Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə həyata keçirilən islahatlar sosial-iqtisadi inkişafa və sosial müdafiə sahəsində növbəti irəliləyişlərə imkan yaratmaqla yanaşı, aktiv əmək bazarı proqramlarının da uğurla davam etdirilməsinə şərait yaradıb. Dövlət başçısının Azərbaycan Respublikasının ərazi bütövlüyü, müstəqilliyi və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlil olmuş şəxslərin və şəhid ailələrinin sosial məişət şəraitinin yaxşılaşdırılmasına dair əlavə tədbirlər haqqında 2014-cü ildə imzaladığı sərəncama əsasən Astara, Lənkəran, Yardımlı, Masallı, Lerik rayonlarında 20-dən çox fərdi yaşayış evi inşa olunaraq Qarabağ müharibəsi əlilləri və şəhid ailələrinə verilib. Hazırda bu rayonlarda həmin təbəqələrdən olanlar üçün daha 11 ev tikilir və yaxın aylarda yeni evlərin inşasına başlanılacaq. Bu barədə məlumat verən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslimov bildirdi ki, bu ilin 6 ayında Astara, Lənkəran, Yardımlı, Masallı, Lerik rayonlarında 2000 nəfər işsiz və iş axtaran şəxsin məşğulluğu təmin olunub, 60 nəfər peşə hazırlığı və əlavə təhsil kurslarına cəlb edilib. Özünü məşğulluq proqramı çərçivəsində də həmin rayonlarda məqsədyönlü işlər aparılır. Bu rayonlar üzrə 90 nəfər işsiz və iş axtaran şəxs özünü məşğulluq proqramında iştirak edir ki, onlardan artıq 85-inə aktivlər verilib. 2017-ci il dövlət büdcəsinə dəyişikliklər edilməsi ilə bağlı müzakirəyə çıxarılan qanun layihəsi həm də əhalinin sosial müdafiəsinin gücləndirilməsinə yönəlib. Milli Məclisdə qəbul olunmuş işsizlikdən sığorta haqqında qanunun gələn ilin 1 yanvarından tətbiqi nəticəsində daxil olacaq işsizlikdən sığorta haqları hesabına növbəti ildə bu proqramın ən azı 4 dəfəyə qədər genişləndirilməsi nəzərdə tutulur. Yəni 5000-6000 civarında ailənin yenidən özünə məşğulluq proqramlarına gələn il ərzində cəlb olunması planlaşdırılır hazırda. Və bu onu göstərəcək ki, iki proqram hesabına təqribən 6500-ə yaxın ailə, 7000-ə yaxın ailə artıq özünə məşğulluq proqramına cəlb olunacaq. Səlim Müslimov Astarada özünü məşğulluq proqramında iştirak edən bir qrup sahibkarın təklifləri ilə tanış oldu. Bildirildi ki, özünü məşğulluq layihəsi uğurla davam edir və aktivlərlə təmin edilənlərin sayı artır. Aktivlərlə təmin olunan şəxslər biznes planlarında nəzərdə tutulan qaydada ailə əməyinə əsaslanan fərdi təsərrüfatlarını və bununla da özünü məşğulluq fəaliyyətlərini gözlənilən səviyyədə qurmağa nail olublar. Hikmət Əliyev, Tural Məmmədov, Lalə Məmmədova, xəbərlər.